Son günlər Kürdəmirdə az yaşlılar arasında qızılcaya yoluxma halları artıb. Hətta bununla bağlı rayonda ölüm faktı da qeydə alınıb. Rayonun 7 ümumi təhsil məktəbində xəstəliyin simptomları aşkar edilib. Qızılca xəstəliyi ilə bağlı yoluxma halı Kürdəmir rayonunun bir nömrəli Atakişili, Sorsor, Pirili, Ərəbqubalı, Şiliyan və Qarasaqqal kənd tam orta məktəblərinin şagirdləri arasında yayılıb. Ötən günlər sosial mediada Kürdəmir məktəblərində qızılca xəstəliyinin yayılması ilə əlaqədar məktəblərin bağlanması ilə bağlı məlumatlar yayılıb. Bu məlumatlar yanlış məlumatdır. Rayonda fəaliyyət göstərən 59 ümumi təhsil məktəbinin, eyni zamanda 11 məktəbə qədər təhsil müəssisəsinin hamısının fəaliyyətini göstərir. Qızılca xəstəliyi ilə əlaqədar bəzi şagirdlərimiz həkim müayinəsindən keçiblər. Onlardan həkimlə mərkəzi xəstəxanadan aldığımız məlumata görə stasionar və yaxud ambulator müalicəyə cəlb olunublar. Ümumilikdə bugünə qədər cəmi 9 şagird stasionar müalicəyə cəlb olunub, digərləri isə evdə ambulator müalicəyə göndəriliblər. Bu hal kütləvi deyil, hər hansı bir kəskinləşmə, ağırlaşma, çoxalma halı baş verərsə müvafiq qərarlar veriləcək. Məktəbimiz üzrə 6-7 şagirddə bu xəstəlik aşkar edilmişdir və bu xəstəliklə bağlı aşkar edildikdə Kürdəmir rayon mərkəzi xəstəxanasına məlumat verilmişdir. Kürdəmir rayon üzrə təhsil sektoruna məlumat verilmişdir. Həmin şagirdlər qeydiyyata alınmış, müalicələri həkimlərimiz tərəfindən müayinələri davam etdirilir. Və hal-hazırda məktəbimizdə qızılca xəstəliklə bağlı ciddi bir problemimiz yoxdur. Dərslərimiz davam edir, davamiyyətimiz yerindədir. Əsasən onlar ibtidai sinif şagirdləridir. İkinci sinifdən 5-ci sinifə qədər. Kürdəmir rayon mərkəzi xəstəxanasından verilən məlumata əsasən xəstəliyi aşkarlanan 9 şagird hazırda stasionar şəraitdə müalicə alır. Kürdəmir rayon 2 saylı tam orta məktəbinin 6 nəfər şagirdi, Kürdəmir rayon Pirli kənd orta məktəbinin 1 nəfər şagirdi, Göyçay rayon Alpoğur kənd orta məktəbinin 2 nəfər şagirdi olmaqla müxtəlif tarixlərdə Kürdəmir rayon mərkəzi xəstəxanasına müraciət ediblər. Onlardan 5-i qız, 4-ü oğlan olub. Pasientlərə hazırda zəruri tibbi xidmət göstərilir, stasionar şəraitdə müalicələr davam etdirilir. Vəziyyətləri stabil olaraq qiymətləndirilir. Digər yoluxanların müalicəsi ambulator şəraitdə davam etdirilir. Vəziyyətləri stabildir. Qeyd edək ki, son günlər qızılca xəstəliyi ilə bağlı xəstəxanaya 80-ə yaxın müraciət daxil olub. Zahid Abuşov, Devran Əsgərov, Orxan Aslan, APA TV.